Hazırda 2 mülki şəxs erməni əsirliyində saxlanılır. Azərbaycanda isə 5 erməni əsirli şəxs saxlanılır. Onlardan ikisi hərbi, üçü isə mülki şəxsdir. Onlar barədə Beynəlxalq Qızıl Xaç Komitəsinə məlumat verilib. 28 dekabr daha 2 Azərbaycan vətəndaşı əsirlikdən azad edilib. Əsirlikdən azad edilən hərbiçilərimiz ermənilərin onlara verdiyi işgəncələrdən danışıblar. Erməni əsirliyindən azad edilərək Azərbaycana qaytarılan hərbi qulluqçularımız düşmənin verdiyi işgəncələrdən bəhs etdilər. Gizir Ömər Ələkbərov dünyaya özlərini insansevər kimi qələmə verən ermənilərin ona yaşatdıqlarının insaniyyətə sığmadığını söylədi. Yəni hansını barmağının nam etən eləyir, yəni sümülmə qədər toxunurdular. Tim bazıları, yəni gəlirdilər qəssən də, yəni iğnəni salıb çıxartmaqdan, yəni damar tapırdı. Ama aşıksan her damara bir 15 defa, 20 defa, yani uşaqlar onları Allah şahidini 15 defa, 20 defa iğneni salır, çıxarılır için əliyyət verdi. Şükürüm gördüm, bunlar gülüşdürlər, xoşlarına geldi. Anar Əliyev də erməni həkimlərinin vəhşiliklərini görən hərbiçilərimizdəndir. Onların əskərlərimizə tibbi yardım əvəzinə əzab verdiklərini söyləyən Anar, İrəvan xəstəxanasında müsibətlər yaşadıqlarını bildirdi. Həkimlərin belə bizə elədiyi işgəncələri mən hələ də unutmuram. Gəlib yarama həkim belə rezinlə vurmağı, nə bilim, qolumu yandırmağı, təyyarə minib gəlib Bakıya çıxanda, öz təyyarəyə minən nümayəndə heyətimizi görəndə, yəni onların danışdığını eşidəndə deyəndə ki, siz Bakıdasınız. Dilqənlə Şahbazın da təyyarədə olduğunu bildik. Siyahıda onların adının da olduğunu bildik. Yəni çox sevindim. Hərbi qulluqçu Nurlan Ərizadə isə nəinki fiziki, hətta psixoloji şiddətə də məruz qaldıqlarını vurguladı. İşgəncələr məlumdur ki, elə bir işgəncələr verirdilər ki, yəni danışılası deyil. Gəlirdilər, psixoloji çox təsir edirdilər, nə bilim, gəncəni belə vurduq, dağıtdırıb. Əsirlikdən azad edilmiş hərbiçilərimiz bugün ailələrinin yanında olduqlarına görə Azərbaycan Prezidenti Ali Başkomandan İlham Əliyevə hədsiz minnətdar olduqlarını söyləyirlər. Meşədə qaldım 5 gün ərzində. 5 gün ərzində meşədə qaldıqdan sonra isə düşmənimiz erməni tərəfindən əsir götürmüşəm. 35 günlük əsir həyatım olub, 4 günü reanimasiyada keçirmişəm, 31 gün isə türmədə olmuşam. Girovluq vaxtımda işgəncələr dedi, yəni bunlar olub, şərbətinlə və yaxud da başqa-başqa iğnələr vurmaqla bu cür hərəkətlər olub düşmən tərəfindən. Cənab Prezidentimiz İlham Əliyev, Ali Başkomandan da çox minnətdarlığımı bildirirəm. Onun müdrik siyasəti nəticəsindədir ki, biz bugün artıq öz vətənimizə qayıtmışıq. Əsir və itkin düşmüş, girov götürülmüş vətəndaşlarla əlaqədar Dövlət Komissiyasının işçi qrupunun rəhbəri İsmail Axundov isə bildirdi ki, dekabrın 28-də Azərbaycanın daha 2 vətəndaşı əsirlikdən azad edilib. Həmin şəxslərdən biri hərbçi, digəri isə mülki şəxsdir. İsmail Axundov 1-ci Qarabağ müharibəsi zamanı Azərbaycanın 3890 vətəndaşının itkin düşdüyünü bir daha xatırlatdı. 872 nəfər o vaxtı əsir girov götürüblər. Onların gözü qarşısında aparıblar arasa. Sonra geri qaytarmayıblar. İşçi qrupun rəhbəri bildirdi ki, Azərbaycan aidiyyatı beynəlxalq qurumlar vasitəsilə Ermənistanla bu istiqamətdə əlaqə saxlasa da, düşmən bu faktları etiraf etmir. Ülviyə Zülfüqar, Tural Qasımov, ATV Xəbər.